Şiirleşe yapışmaz. O kadına ağır olsun. Son haber ağız bildirir ki bu sözleri müğənni Afət Fərman qızı deyib. O bir neçə gündür ki söz söhbətə səbəb olan aktyor Ülvi Həsənlinin intim videosu haqqında şəxsi Instagram səhifəsində fikirlərini bölüşüb. Son günlər sosial şəbəkədə Ülvi bəyə qarşı məlum məsələ ilə bağlı bir neçə fikir diqqətimi çəkdi. Hər bir fikrə hörmətlə yanaşıram. Amma hər bir insan həyatda səhv edə bilər. Sizin heç səhviniz yoxdur. Ülvi çox istedadlı gəncdir. Öndə olanı vurmaq bəzilərin peşəsidir. Belə haqq ədaləti deyənsinizsə, üzdən rəqların əlindən Instagrama girmək mümkün deyil. Onları boykot edin. Ülvi bəyə demək istəyirəm ki, səhnədə ol. Düşmənə aman vermə ki, istədiyinə çatsın. Bu məsələlərdə maraqlı olanlara ar olsun. Kişiyə ləkə yapışmaz, o qadına ar olsun. Qeyd edək ki, aktyor Ülvi Həsənlinin bir xanımla telefonla danışarkən və açıq-saçıq hərəkətlər edərkən videosu qız tərəfindən lentə alınaraq sosial mediada yayılıb.